Asıl saatler görürsen de burada müxtəlif. Bu saat neçə tamam oldu burada? Bir. Bir, aferin. Bəs burada? İki. İki. Saat burada neçə tamam oldu? Üç. Üç. Bəs burada? Yedi. Yedi, aferin. Bu saat neçədir? Dokuz. Dokuz. On. Bu saat? Sekiz. Sekiz, aferin. Bəs bu saat? Beş. Beş, aferin. İslam? İslam görün. İslam, bu saat neçədir? Neçə tamam oldu? 12. Aferin. Bu saat neçədir? 4. 4. Bəs bu? 10. 10. 5. 5. Sonra mənim saat neçədir bu? 2. 2. Aferin. Bəs bu saat? 6. 6. İslam, saat əqrəbini göstərə bilərsən? Saatı göstərə. Aferin. Bəs dəqiqə əqrəbi? Elxan, gerek sen saatini de bilirsen. Elxan, bu saat neçəni göstərir? 7. 7. 8. Aferin. 11. 11, ha. 11 doğrudu, bəli. Bəs bu saat? 9. 9. Bəs bu saat? Saat 10'u göstərir. İlxan, saat əqrəbini göstər, saatı göstərən. Aferin. 5 olsun. Həsən, bu saat neçədir? Saat 1. 1, tamam. Bəs bu saat? 3. 3. Bu saatı deyil? 7. 7. 9. 10. 11. Aferin. 3. Saat neçədir? 1. 1. Bəs bu saat? 4. 4. Bu saat? 2. Aferin. Bu saat neçəni göstərir? 5-i. 5-i. 7-i. 7 tamam ol. Aferin. 10. 10. 9-u. Aferin. Saat əqrəbini göstərə bilərsən? Saatı göstərin. Yox, saat əqrəbi. Saat əqrəbi, aferin. Dəqiqə əqrəbini göstər. Dəqiqə əqrəbi oldu. Aferin. Bu saat neçədir? 3. 3. Bu saat? 2. 2. Bəs bu saat? 1. 1. Bu saatı deyil? 5. 1. Saat əqrəbini göstərməli mi? Aferin. Dəqiqə əqrəbini göstərməz. Maladis, 5 alır. Bu saat neçədir? 8. Aferin. Bəs bu saat neçədir? Və bu saat? 5. Aferin. Otur, otur. Bu saat neçədir? 6.